Gənclər və yeni yetmələr arasında bıçaq gəzdirənlər artır. Bu təhlükəli tendensiyaya necə son qoymaq olar? Soyuq silah daşıyanları hansı cəza gözləyir? Ölkəyə xaricdən gətirilən ətin mənşəyi və keyfiyyəti, Hindistandan gətirilən ucuz ətin təhlükəsi varmı? Azərbaycan xalçalarına xaricdə tələbat, ölkədə toxunan əl işləri hansı qiymətə satılır? Dünyada və ölkədə yaşanan bütün hadisələri Azərbaycanın əsas səhər xəbər şorusu günə doğrudan müzakirə edəcəyik. Hər səhər saat 7:40-da ən yeni xəbərlərlə qarşınızda olacağıq.